Qubada 5 nəfərin ölümü ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Quba-Xaçmaz yolunun Alekseyevka kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Mercedes markalı minik avtomobili idarə etmənin itirilməsi nəticəsində yol kənarındakı ağaca çırpılıb. Hadisə nəticəsində sürücü və avtomobildəki 4 sərnişin həyatını itirib. Fövqəladə Hallar Nazirliyinin xilas etmə qüvvələri deformasiyaya uğrayan avtomobildən meyidləri çıxararaq aidiyyatı üzrə təhvil veriblər.